2014-cü ildən bugünə qədər 1445 nəfər Avropa ölkələrindən Azərbaycana geri qaytarılıb. Bunu Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov bugün 2019-cu ilin yekunlarına dair keçirdiyi mətbuat konfransında deyib. Onun sözlərinə görə qaytarılan şəxslərin böyük əksəriyyəti Almaniyada olan Azərbaycanlılar olub. 1323 nəfər, dəqiq desəm, şəxslə bağlı bizə qeyd etdiyim kimi sorğular daxil olub, müsbət cavablandırılıb, ancaq hələ ki geri qaytarılması həyata keçirilməyib. Yəni bu şəxslərin geri qaytarılması gözlənilir. Ümumi olaraq qeyd etmək istəyirəm ki, bu şəxslər qaytarıldığı təqdirdə belə Dövlət Miqrasiya Xidməti tərəfindən bu şəxslərin vəziyyəti, orada hansı problemlərlə üzləşmələri yəni maraqlanılır. Yəni, Dövlət Miqrasiya Xidməti bu şəxsləri qəbul edəndə biz onların sosial ehtiyaclarını müəyyənləşdirməyə çalışırıq və bizim Miqrasiya Xidmətinin yanında reinteqrasiya adlanan işçi qrup fəaliyyət göstərir və bu işçi qrupda bir sıra dövlət orqanları, Səhiyyə Nazirliyi, Əmək Fəaliyyətinin Sosial Müdafiəsi Nazirliyi, Təhsil Nazirliyi təmsil olunublar və bu çərçivədə biz 57-58 səhv eləmirəmsə, deməli, şəxsin hər hansı bir məsələlərinin, deməli, ehtiyaclarının qarşılanması üçün onlara dəstək göstərilib. Sırf bu reinteqrasiya işçi qrupu tərəfindən. Vüsal Hüseynov qeyd edib ki, readmissiya Almaniya ilə yanaşı Avstriya, Fransa, İsveç, Belçika kimi Avropa ölkələrindən də reallaşıb.